Bəli. İranda baş tutan Kiş Inox Tech Expo 2025 sərgisində insana bənzər robotların yerinə insanlardan istifadə olunduğu iddia edilir. Yenavaz.com Roya News'a istinadla xəbər verir ki, iddiaların mənbəyi sosial şəbəkələrin İran segmenti və sərgidən yayılan görüntülərdir. Sözgedən kadrlarda sərgi iştirakçısının robotlarla söhbət etməsi əks olunub. Lakin istifadəçilərin əksəriyyəti həmin insana bənzər robotların həqiqətən də insan olduqlarını bildiriblər və bu müzakirələrə səbəb olub. بله میتونی حرکت کنی مثل ایشون سلام خوب هستین شما مثل دیتا هستین میخواستیم بدونیم که چه کارهایی شما میتونید انجام بدین تمام کارهایی که یک هوش مصنوعی میتونه انجام بده ما مجموعی از هوش‌های مصنوعی هستیم که بر پایه یک دیتا مشترک اگر سوالی دارید خیلی ممنون تشکر Qeyd edək ki, sərginin təşkilatçıları hələ ki məsələyə münasibət bildirməyiblər.